Meclisi bir kep eyleme, marifete hizmet edin, marifete hizmet edin. İndeli meyhaneye can dilden hürmet edin, İndeli meyhaneye can dilden hürmet edin. Ta ki gelir demliğimiz, belli Lenin olur kimliğimiz. 96. yılda Fuahid'in üzüldü. Kerim Avaselim'le. 90-cı ilin meyxanalarıyım. Yadıma ancaq olar gəlir ki, rəhmətli Avaselim Çıldaq, Nizami Rəmsi, Molla Məhəmməd, bunlar gəlir yadıma. O vaxtları meyxanaya daha maraq çox idi. Bugün biraz maraq, bir az meyxanaya azalıb. O da hamısı bu telefonlar, internet. Bir dənə yerdə bir söhbət edə bilmirsən ki. Çıxırsan, ucə yayıldı olan. Dindarlıq bu dağa daha güclüdür. O vaxt bəlkə də belə deyildi. Bu dərəcədə deyil. O vaxt barmaqla sayılırdı meyxana deyənlər. Avaselim ör getdi mənə meyxana. Bir azım az da mənim canımda vardı. Əsas bu canda olmalıdır meyxana. Meyxana deyən bununla yaşamalıdır. O dövrün ləzzəti bir başqa idi. Gözləyirdi Avaselim birinci girsin. Açılış eləsin. Cəmaat necə intizarla Avaselim Çıldağı gözləyirdi. Burada da Kərimlə bir yerdə. Və bizim ustadımız Avaselimlə Avaselim tek meyxana deyir. Baxanda mən pis olurum şəkilləri. Şəriətdə də var ki, şəkil çəkib qoymaq, məzarın üstünə adam pis olur. Bütün deyə getdim o günləri yaşadım. Qızartmısan yenə yanaqlarını, quşlar mənə verir salalarını, gedək gezək biz qızı dağlarını. Sən dar mənim, işlərim tökülüb qalıb amar mənim. Sənin kimi sağ-sağ dostum var mənim. Könlüm qəmin eylər, dilim nəğməsə. Oho, oho, necədir sənin üçün? Oho, oho, necədir? Ah, səninlə, dəyi, Kərimlə nə qədər demişik? Oho, oho, necədir sənin üçün? Oho, oho, necədir sənin üçün? Oho, oho, necədir sənin üçün? Oho, oho, dedim mən. Oho, oho, necədir sənin üçün? Oho, oho, necədir sənin üçün? Oho, oho. Biz meyxana deyənlər gördüyümüzü deyirik də. Nə ki gördük? Problemlər, yüngül problemlər olurdu. Məsələn üçün o vaxtları bir dənə polis sahə müvəkkili olanda qoymurdular meyxana deməyə. Olmaz. Sakit olun. Burada durun. Lenin sarayında 96-cı ildə Fahidin 100 illiyini Kərim Avaselimlə, Avaselim başda olmaq şərtiylə, böyük Füzuli yadigarı Vahid belə bir qafiyə tutdu. Dedik, dəyik, nəzarət üstümüzdə. Məclis qutardı. Allah rəhmət eləsin, ulu öndərə. Gəldi yanımıza, hamımızla bir dənə görüşdü. Hamımızla iştirakçılarla. Yadıma gəlir Səkin İsmailova. Kimlər, çox adam var. Avaselimə çatanda tutdu əlini qoydu çiğinə o bir səlini. Dedi Avaselim,
meyxana gözəl sənətdir. Yaşat bu sənəti. Cavanları da arxoncan. Apar bu sənəti yaşat. Ondan sonra qapılar iki taylı açıldı üzümüzə. Efirlər, radiolar, qəzetlər, jurnallar. O vaxta heçən belə də... Maşını yavaş sürgünən, uyma günən şeytana, yoxsa gedib girərsən teretuvara şalbana, yadda saxlasan bunu, unutma hər insana, bir dəfə verilir həyat, gözləyənin var evdə, saxla günən ehtiyat, gözləyənin var evdə, hər dəqiqə, hər saat, gözləyənin var evdə. Bu nəhzədə gəldi bana.